Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Kazakistan'ın xüsusi xidmət orqanları bu yaxınlarda ölkələrinə adiyyəti olan qanuni oğrulardan danışıb. Əvvəlcə onu qeyd edək ki, artıq neçə aydır ki, Orta Asiyada mütəşəkkil cinayətkarlığa və onun rəhbərlərinə qarşı mübarizə ən yüksək səviyyədə başlayıb. Milli Az Lentaza istinadən xəbər verir ki, ilk yaxalanan qurban daha çox Kamçik Kolbayev kimi tanınan kriminal Boz Qırğız Kamçibek Asanbek olub. Bu hadisədən sonra regiondakı cinayətkar nümayəndələr ehtiyatlı davranmağa başlayıblar. Bu il qışın əvvəlində Özbəkistanda da kriminal avtoritetlərin kütləvi həbsləri başladı. Saxlananlardan birincisi Səid Əziz Medqoruduq ləqəbi ilə tanınan Səid Əziz Səid Əliyev idi. Daha sonra ölkənin ən nüfuzlu avtoritetlərindən biri Səlimbay Salimboyatca ləqəbləri ilə tanınan Səlim Əbdülvəliyevin saxlanılması ilə bağlı məlumat yayılıb. Qazaxıstanın Milli Təhlükəsizlik Komitəsi qanuni oğrular Senik Zamanayev və İslah müəssisələrində cəza çəkdiyini təsdiqləyiblər. Qeyd edək ki, Komitənin açıqlamasında söhbət Serik Qulova ləqəbli Serik Zamanayev və Bondo Qazaxıstaniski kimi tanınan Bondo Struayadan gedir. Onlardan birincisi 19 il, ikincisi isə 22 il müddətinə azadlıqdan məhrum edilib. Onu da qeyd edək ki, Serik Zamanayev Azərbaycanlı əfsanəvi qanuni oğru Lotuquli kimi tanınan Nadir Səlifovun yaxın dostlarından biri olub.